Burada funksiyanın qrafiki verilib və x 3-ə yaxınlaşanda f(x)-in limiti neçədir? Bunu etmək üçün x-in 3-ə, 3-dən kiçik və böyük qiymətlərdən yaxınlaşmasına baxaq. İlk olaraq x 3-ə, 3-dən kiçik qiymətlərdən yaxınlaşanda f(x)-in limitinə baxaq. Burada 3-ə, 3-dən aşağı qiymətlərdən yaxınlaşırıq. 1, 2, 2,5, 2,99, 2,999 kimi. 3 buradadır. İlk olaraq limitin sol tərəfinə baxırıq. 3-ə ilk olaraq bu istiqamətdən yaxınlaşırıq. X 0 olduqda f(x) burada olur. X 1 olduqda f(x) burada olur. X 2 olduqda f(x) burada olur. X 2,2 olduqda f(x) 5-də olur. X təxminən 2,4-3-də olanda 4-ə alınır. Təxminən f(x) 4,5-ə çatır. X 3-ə 3-dən kiçik qiymətlərdən yaxınlaşanda funksiyamız 4-ə yaxınlaşır. Belə görünür ki, x 3-ə yaxınlaşanda f(x)-in sol tərəfdən limiti 4-ə bərabərdir. İndi isə eynisini sağ tərəf üçün edək. X 3-ə 3-dən böyük qiymətlərlə yaxınlaşanda f(x)-in limitini tapaq. Diqqət edin, x 5-ə bərabər olduqda f(x) burada olur. X 4-ə bərabər olduqda f(x) burada olur. X 3,2-ə bərabər olduqda f(x) təxminən 2-nin biraz altında olur. X 3-ə müsbət istiqamətdən yaxınlaşanda ya da sağdan yaxınlaşanda f(x) 1-ə yaxınlaşır. Qrafika əsasən x 3-ə müsbət istiqamətdən yaxınlaşanda f(x)-in limiti 1-ə bərabərdir. Bir problemimiz var. Bu limitin mövcud olması üçün sol tərəfdən və sağ tərəfdən yaxınlaşanda eyni qiyməti almalıyıq. Amma gördüyünüz kimi burada sol tərəfdən və sağ tərəfdən yaxınlaşanda eyni qiyməti almırıq. Yəni limit mövcud deyil. Mövcud olması üçün hər iki limit qiyməti eyni olmalı idi. Amma eyni qiymət almırıq.